Bugün sosial şəbəkələrdə vətəndaşın magistral yolda döngələri sökməsiylə bağlı görüntülər yayılıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəfli Qalanyusun sorğusuna cavab olaraq bildirib ki, hər hansı vətəndaşın öz başına olaraq magistral yolda döngə keçid aça bilməz. Aydınlaşdırılması üçün məsələni aidiyyatı üzrə şöbəyə yönləndirəcək, müvafiq tədbirlər görüləcək. Təəssüflər olsun ki, həmin magistral yolda təhlükəsizlik çəpərlərinin də sökülməsi hallarına rast gəlirik. Vətəndaşlar satmaq məqsədi ilə yaxud müxtəlif səbəblərdən həmin çəpərləri sökürlər. Yaxud malqaranın yolun mühafizə zolağına yönləndirilməsi üçün əməkdaşlarımız qabaqlayıcı tədbirlər görürlər. Artıq bu məsələdə nəzarətə götürülüb.